Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasını üzərinə götürmüş ATƏT-in Minsk qrupu həmsədrləri oktyabrın 27-sində Parisdə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Elmar Məmmədyarov və Edvard Nalbadyanla keçirilən görüşlə bağlı bəyanat yayıblar. Həmsədrlər tərəflər arasında gərginliyin azaldılmasının əhəmiyyətini vurğulayıb, sülh prosesinin irəlləməsi üçün işçi təklifi şəklində ideyalarını təqdim ediblər. Öz növbəsində nazirlər sülh nizamlanmasına nail olunması üçün həmsədrlərlə işi davam etdirmək niyyətində olduqlarını bir daha təkrarlayıblar. Nazirlər və vasitəçilər bu ideyaların həmsədrlərin noyabrda regiona nəzərdə tutulan səfərləri zamanı müzakirə olunması barədə də razılığa gəliblər.